Paytaxtın Xətai rayonunda nə az nə çox düz 5 avtomobilin iştirakı ilə zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Qəza daha dəqiq Babək prospektində körpünün üzərində qeydə alınıb. Belə ki, Mercedes markalı kiçik tutumlu sərnişin mikroavtobusu hərəkətdə olan zaman Kia markalı nəqliyyat vasitəsinə çırpılıb. Zərbənin gücündən Kia digər Mercedes markalı avtomobilə dəyib. Həmin Mercedes də əvvəlcə samanda, daha sonra isə digər Mercedes markalı avtomobilə çırpılıb. Qəza nəticəsində Kia və Asamat markalı avtomobillərdə olan sərnişin və sürücü xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Gecənin digər bir yol nəqliyyat hadisəsi də elə Xətai rayonunda qeydə alınıb. Ancaq bu dəfə rayonun Sabit Orucov küçəsində. Bu qəzada isə Porsche markalı avtomobillə Kia markalı maşın toqquşub. Zərbənin gücündən Porsche səkiyə çırpılıb. Qəza nəticəsində Kia markalı avtomobildə olan sərnişin xəsarət alıb. Hadisənin baş vermə səbəbləri araşdırılır.